Deməli, müəllimlər, növbəti təlim nəticəmiz oldu. Sual-cavab prosesinin təşkili və müzakirə prosesi haqqında olacaq. Bilirsiniz ki, sual vermək idraki bir prosesdir. Biz sual verməklə, şagirdləri sual-cavab prosesinə cəlb etməklə şagirdlərin nələri əldə etdiyindən əmin oluruq, nələri hələ ki inkişafa ehtiyac var, nələrin üzərində işləməliyik. Ətraflı şəkildə bizə dəqiq şəkildə məlumat ötürmüş olur bu sual-cavab prosesi və sual-cavab prosesinin effektiv şəkildə, əhəmiyyətli şəkildə baş tutması üçün də biz sual-cavab prosesinə də öncədən hazırlaşmalıyıq. Biz keçən dərslərimizdə planlaşdırma haqqında danışmışdıq, yadınızdasa. Biz sual-cavab prosesini də planlaşdırmalıyıq. Sual-cavab, yəni hansı sualları verəcəyik, bu haqda biz öncədən məlumatlı olmalıyıq. Yəni daha doğrusu planlı şəkildə planımız olmalıdır. Düzdür, biz məsələn 10 sual hazırlaya bilərik, sonra əlavə 5 sual artıra bilərik və yaxud da məsələn 20 sual hazırlaya bilərik, 10-unu dərs prosesində istifadə edərik. Bunun fərqi yoxdur. Əhəmiyyətlisi odur ki, biz bunu öncədən hazırlaşmış olaq. Və sual-cavab da öyrənmə və öyrətmə prosesinin əsasını təşkil etdiyi üçün müəyyən məqsədlə istifadə olunur. Şagirdləri təlim prosesinə cəlb etmək üçün istifadə edirik. Öyrənməni qiymətləndirmək, öyrənənlərin başa düşülüb tətbiq etdiyini yoxlamaq, yaddaşı və anlamanı yoxlamaq, şagirdlərin müəyyən bir mövzu barəsində fikir və baxışlarını öyrənmək, şagirdlərə fikirlərini digər şagirdləri ilə, yoldaşları ilə bölüşmək imkanı vermək, şagirdlərə yaradıcı və innovativ düşünməyə çağırmaq. Eyni zamanda da biz sualları verəndə də çalışmalıyıq ki, yuxarı təfəkkür səviyyəsinə uyğun sualları verək. Və sual-cavab prosesini də effektiv şəkildə təşkil etmək üçün bir çox əməl edəcəyimiz qaydalar var. Biz bunları şagirdlərdə formalaşdırmalıyıq. Sual-cavab prosesini effektiv şəkildə təşkil etmək üçün biz sual vermə mədəniyyətini formalaşdırmalıyıq və bunun üçün də dərs ilinin əvvəlindən sual verməyin vacibliyini özündə ehtiva edən dəyərlər mühiti yaratmalıyıq. Yəni, sinifdə elə bir mühit formalaşdırmalıyıq ki, şagird sual verməyin normal olduğunu anlamış olsun. Eyni zamanda da yanlış sual anlayışının olmadığını qəbul etsin. Yəni, mən sual verirəmsə, müəllim olaraq sual veririksə və yaxud da şagird yoldaşlarınız sual verirsə, nəticəyə köklənməyin düşüncəsini formalaşdırmalıyıq şagirddə. Yəni, nəticə sualın cavabı səhv olsa da olar, bu mütləq deyil. Əsas burada prosesdir, şagirdin düşünməsidir, şagirdi düşünməyə sövq etməkdir. Eyni zamanda da biz şagirdlərin digər yoldaşlarının da sual vermələrini üçün şərait yaratmalıyıq. Bunu şagirdlərdə formalaşdırmalıyıq ki, şagirdlər bir-birlərinə sual versin. Çünki cavab verəndən daha çox sual verən düşünür. Deyilmi? Sual verən daha çox düşünür. Biz şagirdlərin daha çox düşünməyə sövq etməliyik. Eyni zamanda da əvvəldə də qeyd elədiyim kimi, sualları biz əvvəldən hazırlamalıyıq. Dərsi planlaşdıran zaman biz suallarımızı da hazırlamalıyıq və sualları da Bloom'un idrak taksonomiyasına uyğun hazırlamalıyıq. Yəni, ancaq biz əzbərçi suallara yönəlməməliyik ki, ancaq şagird nəyisə hafizəyə əsaslanaraq cavab versin. Yox, yuxarı təfəkkür səviyyəsinə uyğun suallar hazırlamalıyıq ki, şagird düşünsün, yaradıcı düşünməyi bacarsın, problem həll etməyi bacarsın. Biz bunu suallar üzərində suallarımızı elə tətbiq etməliyik ki, şagirdləri araşdırmağa, düşünməyə sövq edə bilək. Eyni zamanda da bildiyiniz kimi suallar da qapalı və açıq suallar olur. Bildiyiniz kimi qapalı suallar konkret cavab verməklə, yəni burada hər hansı bir fikir, münasibət bildirmək olmur. Konkret fakta əsaslanan cavab verməklə yekunlaşmış olur. Açıq suallar isə əksinə daha düşündürücü olur. Açıq suala cavab da müxtəlif olur. Bir şagird ağ deyə bilər, digəri boz deyə bilər. Yəni, açıq sual müzakirəyə açıq olur, düşünməyə açıq olur. Və burada biz şagirdlərə provokativ suallar verə bilərik. Onları biz sövq eləyək düşünməyə, tənqidi düşünməyə, öz fikirlərini, ideyalarını irəli sürməyə. Ona görə də
biz açıq suallara üstünlük verməliyik. Gözləmə vaxtının verilməsi isə biz gözləmə vaxtından çox danışmışıq. Bildiyiniz kimi, bir də qeyd edirik ki, gözləmə vaxtı mütləq verilməlidir. Bu o demək deyil ki, mən sual verdim, 1 dəqiqə vaxtım var. Belə yox. Sual verəndən sonra biz gözləməliyik. Şagirdin düşünməsinə şərait yaratmalıyıq. Əksəriyyət müəllimlər necə eləyir? Əksəriyyət müəllimlər sual verir, 1-2 saniyə cavab vermədi, keçir digər şagirdə. Bu o demək deyil ki, şagird bilmir. Hər insanın düşünməsi fərqlidir. Hər bir insan individualdır. Bir dayanaq, bir sakit təmkinlə gözləyib bir şagirdə düşünmə imkanı verək, düşünsün. Biz digər şagirdə keçməklə artıq onu orada emosional baxımdan onu zədələmiş olduq. Orada ona travma vermiş olduq. Mən heç nə bilmirəm düşüncəsinə gətirə bilərik. Karl Dweck nəzəriyyəsində də bu məsələyə toxunmuşduq ki, uşağı qapalı düşüncə tərzinə biz sala bilərik. Ona görə də düşünmə vaxtının verilməsi olduqca vacibdir. Eyni zamanda da qeyd elədiyimiz kimi şagirdlərin bir-birinə sual verməsinə təşviq etməliyik ki, şagirdlər bir-birlərinə sual versinlər və bir-birləri ilə sual hazırlayıb verəndə onlar daha çox zehni inkişafa getmiş olur. Onların zehni daha çox inkişaf etmiş olur və biz bununla onların inkişafına təkan vermiş oluruq ki, onlar düşünsün, düşünərək bir-birlərinə sual hazırlasınlar və sual hazırlayanda da onlarda bir öyrənmə prosesi baş vermiş olacaq. Eyni zamanda da formativ qiymətləndirmə suallarından istifadə etmək. Biz formativ qiymətləndirmə mövzusunda da danışacağıq. Formativ qiymətləndirmə hər hansı bir rəqəmlə qiymət verilməsi yox, şagirdi inkişafa aparan qiymətləndirmədir. Və pozitiv rəy verin, mütləqdir. Bildiyiniz kimi, istər bu şagird bizə yanlış cavab versin, fərq etməz. İstər doğru cavab versin, cavabın nə olmandan asılı olmayaraq biz şagirdə pozitiv rəy verməliyik. Və biz pozitiv rəy verərək müsbət, dəstəkləyici bir atmosfer yaratmış olacağıq. Şagird orada artıq həvəslənmiş olacaq, özgüvəni artmış olacaq. Ona görə də pozitiv rəy verməyi biz heç vaxt əsirgəməməliyik. Bəs müəllim sualların cavablandırılmasında hansı strategiyalardan istifadə edə bilər? Bu da çox vacib məqamlardır müəllimlər. Kitabınız yadınızdasa, mən hansıların altından xətt çəkirəmsə, çalışın ki, siz də kitabınızda həmin hissələrdə xətt çəkin ki, vizual olaraq da yadınızda qalmış olsun. Bildiyiniz kimi, şagird sual verdikdən sonra, əgər dərsin vaxtına az müddət qalıbsa, müəllim vaxta qənaət məqsədi ilə nə edə bilər? Sualı cavablandıra bilər. Şagird sual verir və vaxta az qalıbdır. Vaxta az qaldığı üçün qənaət məqsədi ilə müəllim tərəfindən cavablandırıla bilər. Ümumiyyətlə isə sinifdə şagirdlər arasındakı ünsiyyəti artırmaq və şagird yönümlü təlimi ön plana çəkmək üçün çalışmaq lazımdır ki, şagirdlərdən gələn sualların cavablandırılması biz bütün sinifə yönəldək və yaxud da şagird özü suala cavab vermiş olsun. Məsələn, sualı verib şagird, təbii ki, biz o sualın eynisini şagirdə verə bilmərik. Çünki şagird elə o sualı bilsəydi, elə özü niyə sual verirdi ki, deyilmi? Yəni, elə bir ipucu verməliyik ki, elə bir şərait yaratmalıyıq ki, və yaxud da əvvəlki dərslərdən əlaqələndirib elə bir ipucu verə bilərik ki, şagird özü cavab versin. Və təbii ki, şagird özü cavab verərsə, daha yaxşı öyrənmiş olacaq, daha dərindən öyrənmə baş vermiş olacaq və öyrəndiyini də unutmayacaq. Həmişə o artıq onun dərindən mənimsədiyi üçün artıq daimi yaddaşda qalmasını təmin etmiş olacaq. Bundan başqa şagirdlərə verilən sual dərsdən sonra bircə müzakirə əsasında cavablandırıla bilər. Müzakirə də bildiyiniz kimi, müzakirə əsasında da öyrənmə dərindən baş verir. Şagirdlər daha dərindən müzakirəli şəkildə, biz elə özümüz də şagird deyirik, amma baxmayaraq ki, məsələn, yetkin yaşdayıq, biri var kitabdan oxuyuruq, bir də var biz onu müzakirə edirik. Müzakirə şəklində öyrənilən daha effektiv şəkildə öyrənilmiş olur. Başqa bir strategiya isə sualı verən şagirdə birbaşa cavab verməyərək onu cavabı özü tapması üçün müəyyən bir resursa yönəltmək.
Yəni sualı veribdir, biz konkret cavab vermirik, resursa yönəldirik ki, filan kitabda var, get oradan araşdır, öyrən. Və yaxud da indi internet dövründəyik, şagird özü də Google-dan araşdıra bilər. Araşdıranda bildiyiniz kimi daha dərindən öyrənmə baş verir. Məsələn, biri var kimsə deyə buradan oradan unudasan, amma biri var resursdan özün araşdırasan, müzakirə əsasında öyrənəsən. Əgər sual hazırki mövzu ilə əlaqəli deyilsə, nə edəcəyik? Onun cavabını müəyyən vaxtadək təxirə salmaq olar. Amma təbii ki, ona mütləq geri qayıtmalıyıq və şagirdi qane edəcək səviyyədə cavablandırmalıyıq. Yəni, biz axı dərsin məqsədini həmişə öndə bildiririk ki, bugünkü təlim nəticəmiz budur, sonda filan məqsədə çatacağıq. Təlim məqsədinin qoyulması da həm şagirdin o öyrəniləcək mövzu ilə bağlı həm aydın təsəvvür formalaşdırır. Aydın təsəvvürdən də başqa, şagird artıq digər istiqamətə o tərəf bu tərəfdən sual vermir. Həmin məqsədə çatmaq üçün dərsin məqsədinə uyğun sualları verir. Əgər ki, məsələn, bu altından da xətt çəkdiyim kimi, hazırki mövzu ilə yox, başqa bir mövzu ilə bağlı sual verirsə, cavabı müəyyən vaxta qədər saxlamaq olar. Yəni ki, bu bizim bugünkü təlim məqsədimiz budur, biz buna növbəti dərsdə bu məsələyə toxunacaq kimi, yəni bu icazəlidir, olar. Yəni bu sualları siz imtahanda da rast gələ bilərsiniz. Yəni bunlar vacib hissələrdə mütləq altından xətt çəkin, bunları ki, göz yaddaşınızla da yanınızda saxlayasınız. Bəs müəllim özü sualın cavabını bilmirsə nə edə bilər? Məsələn, sual müəllim özü cavabı bilmir. Bildiyiniz kimi insan hər şeyi bilirəm, hər şeyi müəllim bilir deyə bir düşüncə yoxdur və biz bunu şagirddə də bu düşüncəni formalaşdırmalıyıq. Müəllim istəyir 40 ilin müəllim olsun, müəllimin də bilmədikləri var. Və şagird də bunu bilməlidir və müəllim hər hansı bir sualı bilmirsə, bildirə bilər ki, mən bunu araşdıracağam, gələn dərsimizdə biz bunu müzakirə edəcəyik. Yəni, müəllim çəkinməməli ki, mən şagirdin gözündən düşərəm, şagird deyər ki, bu görək, müəllim heç özü də bilmir. Onsuz da şagirdlər indi müəllimdən çox bilir. O qədər sosial şəbəkələr, internet, Google, bəlkə elə şagirdlər var ki, elə bir məlumatlar bilir ki, heç biz onu özümüz bilmirik. Ona görə də biz şagirddə bunu formalaşdıranda, şagird də artıq bunu düzgün qəbul edir ki, müəllim də bilməyə bilər. Eyni zamanda şagird üçün də bir müəllim rol modeldir axı. Gördü ki, müəllim bilmir, araşdırır. Şagird üçün də bu nümunə olaraq düşünür ki, mən də bilmədiyimi araşdırıb öyrənə bilərəm. Sinifdə müzakirə prosesinin təşkili. Biz müzakirədən əvvəldə də danışdıq və biz Lev Vygotskyinin sosial öyrənmə nəzəriyyəsində də bu haqda danışmışdıq ki, ünsiyyət öyrənməni təşkil edən əsas faktorlardan biridir. Və biz müzakirə prosesini təşkil etməklə, şagirdlərə ünsiyyət bacarığını verməklə biz onların öyrənmələrinə təkan vermiş oluruq. Və bunun üçün də biz müxtəlif strategiyalardan istifadə edə bilərik. Bunun üçün düşün, cütləş, bölüş strategiyası və digər müxtəlif strategiyalardan istifadə edərək biz dərsimizi müzakirə əsasında qura bilərik. Və sinifdə müzakirə əsasında müzakirəli dərs təşkil edərkən xaotik, xaos olmasın, səs-küy olmasın, bunun qarşısını almaq üçün müəyyən qaydalarımız olmalıdır. Bir-birimizin ideya və fikrinə hörmətlə yanaşaq, başqalarının dediklərini dinləyin, refleksiya edin, müzakirəni qarşı tərəfin dedikləri üzərində qurun, bir-birinizi dəstəkləyin, cəlb edin, anlamadığınızda sual verin, razılığa gəlməyə çalışın, sakit danışmağa üstünlük verin, sinif müzakirələrində hamının bərabər dərəcədə söz demək haqqı var və biz bu qaydaları qoymaqla, qaydaları tətbiq etməklə əlavə xaotik səs-küyün, xaosun qarşısını ala bilərik. Əziz müəllimlər, mən çalışıram dərs prosesində biraz tez-tez danışıram ki, siz dərsi dinləyəndə vaxt itkisi olmasın, amma bir tərəfdən də fikirləşirəm, bəlkə də mən bununla yanlışlığa yol verə bilərəm, tez-tez danışaram, sizin diqqətinizdən nəsə qaça bilər. Belə olduğu halda mütləq həmişə bildirin ki, müəllim, sürətli danışırsınız,
və yaxud da hər hansı bir qaranlıq qalan hiss olanda mütləq bildirin müəllimlər. Qeyd elədiyimiz kimi həmişə dərsin sonunda özünüzü refleksiya edin. Bura qədər hər bir şey aydın oldu müəllimlər. Zəhmət olmasa açın mikrofonu bildirin. Bəli, aydındır.